Daha bir vətən müharibəsi qazisi dünyasını dəyişdi. Qafqaz İnfo xəbər saytının məlumatına görə Siyazan rayon sakini Fərid Ağamaliyev xəstəlik səbəbindən həyatını itirib. Məlumat üçün qeyd edək ki, Fərid Ağamaliyev və qardaşı müharibə başlayan gündən etibarən ön cəbhədə vuruşublar. Döyüş zamanı Fərid yaralanmışdı. Onların atası Mais Ağamaliyev isə müharibə gedən vaxtı həyatını itirmişdi. Döyüşlərdə Suriyalı ləqəbi ilə tanınan qazimiz göstərdiyi şücaətlərə görə cəsur döyüşçü və döyüşdə fərqlənməyə görə medalları ilə təltif olunub. Ailəlidir, biraz yaşlı övladı yadigar qaldı. Allah rəhmət eləsin.